Salam değerli izleyiciler, değerli futbol severler, ekrana yaxın oturun Azərbaycan ve dünya futbolunda baş verir. En son ve en maraqlı hadiseleri, xüsusilə de transfer haberlerini sizlerin nəzərinizdə çatdıracağıq. İlk öncə haber anonslarını sizlerin nəzərinizdə çatdırım. Qarabağın rəqibi Braga komandası 3 futbolçundan məhrum oldu. Qarabağla oyun üçün narahatlar. Söhbət nədən gedir? Bir qədər sonra biləcəksiniz. Qarabağın keçmiş hücumçusu İbrahim Avvacı hal-hazırki klubunda satışa çıxarılır. Qarabağ komandası bu futbolçunu geri qaytaracaq mı? Eyni zamanda Qarabağla adı hallanan Bavariya ve Juventusun sabiq üzvü Qarabağa keçəcək mi? Qarabağla rəsmi açıqlama var, onu da sizin nəzərinizdə çatdıracağıq. 2 il ərzində 4 dəfə meydana çıxan Qarabağın legioneri Qarabağ komandası ilə vidalaşdı. Rəsmi şəkildə bunu da sizin nəzərinizdə çatdıracağıq. Eyni zamanda Qəbələ komandası ən vacib futbolçularından biri ilə vidalaşıb. Neftçi və Səbail komandasının hərəsində 2 hücumçu transferi gündəmdədir və Şahin Diniyevin yetirmələrinin Türkiyə toplanışındakı ilk rəqibi də bəllidir, oyun tarixi də bəllidir. Bütün bunlar və digər futbol xəbərlərini sizlərin nəzərinizə çatdıracağıq. Sona qədər izləməyi tövsiyə edirik ki, bütün bunlardan xəbərdar olasınız. Eyni zamanda kanala abunə olun, bildirişlərə açıq tutun ki, bütün transfer və idman xəbərlərindən vaxtaşırı xəbərdar ola biləsiniz. Videonu bəyənib dostlarınızla paylaşmaqla bizə də dəstək ola bilərsiniz. Mütləq fikirlərinizi də şərhlər bölümündə yazın. Mən isə xəbərlərin geniş təfsilatına keçid alım. Dəyərli izleyiciler, ilk öncə sizin nəzərinizə çatdırmalıyam ki, Şahin Diniyevin yetirmələri, yəni Səbail komandası Türkiyə toplanışında ilk oyununu Rumuniya Super Ligası təmsilçisinə qarşı keçirəcək. Universitet Cluj komandasına qarşı, deməli, Bakı vaxtı ilə saat 18:00-da İs Santay Otelin meydançasında ayın 12-sində başlayacaq bu görüş. Bu arada onu da sizin nəzərinizə çatdırım. Səbailin baş məşqçi Şahin Diniyev müəyyən açıqlamalar verib və xüsusilə burada diqqət çəkən məqam məhz komandanın güclənməsi ilə bağlıdır. Ondan öncə qeyd edim ki, ayın 15-də də Səbail komandası Rusiya təmsilçisi Fakir komandası ilə qarşı-qarşıya gələcək. Şahin Diniyev heyəti gücləndirmək barədə danışıb, o hücum xətti üçün 2 oyuncuya ehtiyac duyulduğunu qeyd edib. Transfer işlərimiz gedir, hazırda komandamızda yeni oyuncu yoxdur. Ancaq düşünürəm ki, ilk yoxlama oyununa, yəni yanvarın 12-sinə qədər yeni transferlərimiz olacaq. Sırf winger və hücumçu almağı düşünürük. Marigo Gomez və Ağabala Ramazanovun uzun müddətlik sıradan çıxması bizi buna məcbur etdi. Hazırda hücum xəttində çatışmamazlıqlar var, amma hələ ki transferlə bağlı konkret bir şey yoxdur. Danışıqlar davam edir, yeni transferlərimizin hər ikisi əcnəbi olacaq deyə baş məşqçi Şahin Diniyev bildirib. Dəyərli dostlar, Neftçi komandası bildiyiniz kimi Türkiyədə bir yoxlanış maçı keçirdi. Ərzurum Sporu 3-1 hesabı ilə məğlub oldu. Oyundan sonra Neftçinin baş məşqçi Bojovic müəyyən açıqlamalar verdi. Xüsusilə burada diqqət çəkmək istədiyim məqam məhz transferlərlə bağlıdır. Bojovic bildirib ki, Neftçi komandasının müəyyən futbolçu çatışmazlıqları var. 2 hücumçu transferi hədəfləyiblər və eyni zamanda o bildirib ki, Bogomolski'nin Neftçidən ayrılması barəsində mətbuatda yayılan xəbərlər yalandır. Bogomolski Neftçidə qalacaq. Eyni zamanda o bir və ya bir neçə futbolçunun da Neftçidən göndəriləcəyinə də işarə vurub deyənlə açıq şəkildə bildirib ki, bir neçə futbolçu Neftçinin düşərgəsindən göndəriləcək. Ümid edək, bu bütün proseslər Neftçinin xeyrinə nəticələnər. Dəyərli dostlar, ayrıldıqdan söhbət düşmüşkən ilə Qəbələdən də xəbər verim. Qəbələ komandası ən vacib futbolçularından biri Omar Xani ilə yollarını ayırıb. 24 yaşlı İordaniyalı hücuma meyilli yarı müdafiəçi ilə müqavilə, deməli, qarşılıqlı razılıq əsasında xitam verilib. Qeyd edək ki, 2021-ci ildən Kipirin APL komandasından Qəbələyə keçmişdi və bu futbolçunun Qəbələ ilə müqavilə müddəti 2024-cü ilin, yəni bu ilin yayına qədərdir. Müqavilə müddətinin başa çatmasına təqribən 6 ay qalmış. Qarşılıqlı razılıq əsasında müqaviləyə xitam verildi. Dəyərli dostlar, keçək Qarabağ xəbərlərinə. Qarabağ komandasının belə deyək, ən uğursuz transferlərindən biri Qaspar Panadero. Sizə xəbər vermişdi əslində, ötən ilin sentyabr ayında Qarabağ komandası artıq bu futbolçu ilə yolları ayırmışdı və
həmin gündən bu günə qədər Qaspar Panadero işsiz idi. Qaspar Panadero isə indi nədənsə ayrılıb və Qarabağdan ayrıldığını sosial şəbəkə hesablarında paylaşıb və o bildirib ki, təbii ki, bu mənim kariyerimdə uğurlu zaman deyildi, amma komanda üçün əlimdən gəlini etməyə və məsuliyyətlə çalışmağa həmişə hazır olmuşam deyib Qaspar Panadero. Nə qədər məsuliyyətli olub, hər halda gördüyü cəmi 2 il ərzində 4 oyunda yer ala bildi. Qeyd edim ki, icarə əsasında da Kipirdə çıxış edib bir müddət Qarabağın oyuncusu olaraq və ötən ilin sentyabr ayının ləsində Qarabağ yola salsa da indi nədənsə Qaspar Panadero komanda ilə vidalaşmağı özünə borc bilib. Dəyərli dostlar, son günlər mətbuatda yayılan Douglas Costa'nın Qarabağa transferi ilə bağlı xəbərləri biz də araşdırdıq. Əsli astarı varmı? Qarabağ komandası ümumiyyətlə Douglas Costa'nı transfer etmək fikrindədirmi? Qarabağdan da rəsmi açıqlama var, dəyərli dostlar. Gəlin, onu da sizin nəzərinizə çatdıraq. Deməli, ölkə futbolunda hal-hazırda qış fasiləsidir. Klublarımız Premier Liqanın ikinci yarısına hazırlaşırlar. Artıq bütün komandalar toplanışa başlayıblar. Hətta heyətini gücləndirən kollektivlər də var. Düzdür, rəsmi olaraq transfer dövrü başlamayıb, amma indidən bütün klublarımızın maraqlandığı, hətta müqavilə imzaladığı oyunçular var. Transfer pəncərəsi dövründə çoxlu şayələr, düzgün olmayan xəbərlər yayılır. Təəssüflər olsun ki, ölkənin oxucu kütləsi sosial şəbəkələrdə yayılan yalan informasiyalarla inanırlar. Futbolun Azərbaycan segmentində də belə hadisələrə tez-tez rast gəlirik. Ən çox da köklü və güclü klublarımızla bağlı transfer xəbərləri əsası olmayan Instagram, Facebook və TikTok kimi sosial şəbəkələrdə tirajlanır. Dünən də oxucu kütləsinin marağına və həyəcanlanmasına səbəb olan informasiya yayılıb. Sən demə, Qarabağ komandası Douglas Costa ilə maraqlanırmış. Menecerlər oyuncunu adam təmsilçisinə təklif edib, 33 yaşlı Braziliyalı hazırda azad agentdir. Məhz bu səbəbdən köhlən atlar Vingeri heyətinə qatmaq istəyir. Məsələni dəqiqləşdirmək üçün klubun mətbuat katibi Anar Hacıyevlə əlaqə saxlayıb Offside Plus saytının əməkdaşları və Anar müəllimin verdiyi açıqlamada qeyd olunur ki, hazırda transfer pəncərəsi açıqdır və transfer prosesləri baş verir. Komandalar, futbolçular alır və satırlar. Məhz bu səbəbdən də mediada və sosial şəbəkələrdə kifayət qədər dedikodular, şayələr gəzir. Douglas Costa ilə bağlı yayılan informasiyanın həqiqətlə heç bir əlaqəsi yoxdur. Bu məsələyə başqa şərh verə bilmərəm. Qeyd edək ki, Douglas Costa karyerası ərzində Şaxtyor, Bavariya, Juventus kimi klublarda çıxış edib. Braziliyalı ümumilikdə 512 oyunda meydana çıxıb. Bu görüşlərdə 76 gol vurub, 107 məhsuldar ötürməklə yadda qalıb. Açığın desəm, bu futbolçu transfer olunsaydı, əlbəttə ki, sevinərdi və bu futbolçunun yəqin ki, kifayət qədər transfer dəyəri də var. Ona görə, hər halda məhz Qarabağ komandasının bu futbolçunu transfer etməsi də heç, hətta Qarabağ komandasının rəsmi belə deyə, açıqlama olmamış belə bilmək olardı ki, bu yalandır. Hal-hazırda transfer dəyəri 1,5 milyon avro göstərilir. Əslində Qarabağa da belə deyə, lazım olan mövqeydə oynayır hal-hazırda. Sağ cinah vingeri və yaxud sağ cinah hücumçusu kimi çıxış edir. Qeyd edim ki, bu futbolçunun ən yuxarı transfer dəyəri 50 milyon olub. Yəni 50 milyonluq bir futbolçu. Baxdı ki, 50 milyon olub, daha doğrusu dəyəri. İndi Azərbaycan çempionatına gələrmi? Bax, bu da bir sual doğuran məsələdir. Hər halda məlumatı dəqiqləşdirib sizin nəzərinizdə çatdırdıq. Ümid edirəm ki, sizlər üçün də maraqlı xəbər idi. Dəyərli dostlar, digər xəbərə keçid alaq. Qarabağdan ayrılıb Fransanın Saint-Étienne komandasına keçən İbrahimov var ki, bildiyiniz kimi getdikdən artıq bir neçə ay sonra artıq peşman olmuşdur. Bu futbolçu zədədən əziyyət çəkdi. Düz əməlli orada Saint-Étienne-in heyətində də meydana çıxa bilmədi. Qeyd edək ki, Saint-Étienne komandası Fransa liqasına, deməli, əsas liqasına yüksəlməyi hədəfləyib 2-ci liqadan. Ona görə də hücum xəttini gücləndirmək istəyir. Baş məşqçi Olivier Dallaglio 28 yaşlı İbrahim Avarici arxain deyil. Düzdür, İbrahim Avarici zədəsini sağaltsa da yenidən zədələnməyəcəyinə əmin deyil. Baş məşqçi ona görə də yeni transferlər reallaşdırmaq istəyir və rəhbərlikdən
İbrahim Avadici'nin satışa çıxarılmasını və ya icaraya verilməsini istəyir. Qeyd edim ki, Sentetin İbrahim Avadici'ni Qarabağdan 1,5 milyon avroya transfer etmişdi. Onun fransızlarla müqavilə müddəti 2025-ci ilin yayına qədərdir. Bir ara Sabahi komandasında Avadici'ni icaraya götürmək istədiyi bildirildi. Sonra icara qiymətinin çox yüksək olduğunu nəzərə alan Sabahi komandası bu fikirdən daşındı. Qarabağ komandası bu futbolçunu transfer edə bilərmi? Ola bilsin, baş versin. Çünki İbrahim Avadici özü Qarabağa qayıtmaqla istəklidir. Çünki Qarabağda daha uğurlu çıxış etməyə başlamışdır və karyerasını daha da zənginləşdirə bilər Qarabağda. Bu baxımdan İbrahim Avadici yəqin ki, bununla bağlı Qarabağ komandasına müəyyən danışıqlar aparacaq. İcarə əsasında və yaxud birbaşa transferlə Qarabağa gələ bilər. Bu xəbərlər əgər öz doğruluğunu tapsa, dərhal sizin nəzərinizə hər kəsdən öncə çatdıracaq dəyərli dostlar. Və bir də xəbərimiz var. Qarabağın Avropa Liqasının play-off mərhələsindəki rəqibi Braqa komandasından. Braqa komandası narahatdır. Nədən narahatdır? Bildiyiniz kimi Afrika Millətlər Liqası başlayır və yanvar ayının 13-də start götürəcək. Fevral ayının 11-nə qədər bu davam edəcək. Braqa komandasının 3 futbolçu, 3 əsas futbolçu Niakate, Enluvo və deməli Banzanın Afrika Millətlər Liqasında çıxış edəcəyi, milli komandaların heyətində çıxış edəcəyi bəllidir. Braqa komandası bu futbolçuların bu çempionatda həm çox fiziki yorulacağını, həm də zədələnmə ehtimalını nəzərə alaraq olduqca narahatdır. Çünki deməli fevral ayının 11-də Afrika Millətlər Liqası bitir. Ayın 15-də Qarabağla Braqa qarşılaşmalıdır. Oradan artıq yorğun gələcəklər, zədəli gələcəklər. Bütün bunlara görə Braqa komandası narahat olduğunu bildirib. Ümid edək ki, elə yorğun olarlar. Zədələnmək heç kimi arzu etməzdim, amma ən azından Qarabağla oyunu buraxsınlar. İnşallah ki, Qarabağ komandası qələbə qazansın. Bu arada dünən Simeon Banza məsələn hal-hazırda söhbət o futbolçudan gedirdi. Simeon Banza bildirmişdi ki, Braqa komandası mənsiz də Qarabağı rahatlıqla məğlub edər. Hər halda siz öz fikirlərinizi bu barədə yazarsınız. Ümid edirəm ki, sizlər üçün də maraqlı xəbərləri toplamışdım dəyərli dostlar. Elə isə videonu bəyənin və şərhlər bölümündə mütləq fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri mütləq açıq tutun. Qarabağ Braqa oyunu yaxınlaşır. Azərbaycan çempionatının oyunları yanvar ayının 21-dən start götürür. Olduqca maraqlı qarşılaşmalardan, maraqlı futbol xəbərlərdən, transfer xəbərlərindən sizlərə məlumat verəcək. Artıq transfer pəncərəsinin açılmasına da cəmi 3-cə gün qaldı. Ayın 11-dən etibarən transfer pəncərəsi açılır və ard-arda transferlər gələcək ki, biz də bunları dərhal sizin nəzərinizə çatdıracaq. Belə, bugünlük bu qədər. Növbəti videoda görüşmək ümidi ilə hələlik.